Şeren Tıra o tarafa. Ermeniler dayanmış post. Bizim esirleri bu posttan Ağda Mirası'nı getirirler. Şimdi bak bu nedir bak. Şimdi bak bu nedir? Ben bak şuna girmedim. Ben düz değilim. Şimdi bak şimdi bir kişilikten de bunun bu. Bu kişilik attı da bunun en burası. Melhama dedin de ki bu. Ben bizde olmadı. Sağır dolu. Hemen düz değilim. Yok burada mı? Ben sana derim. Sen beberi al. Sen başa çıkıyor. Biz de hele ki olalım. Göt sigar bindir bunları başına. Yok burada olmuyor. Ben? Ya şu olsa da eliniz bizde herhalde. Karına getirsem. Sen gelsen. Ya getirsem. Ona bilir. Bu. Karman oradan gelecek be. Sen git. Tamam ben ne diyeyim ona baktı gelmiyor. Gelme ha. Bu durup de. Karabağ'da terbiye sözü de kan ağlıyor. Yol götürülmüşleri yine eskilerine getirip Ağdam postunda verirler. Orada Gözde ayağını gözde. Beyrimden bilirsin. Ayak abi sen ala şimdi çekilin. Dur dur deme. Dur ne şimdi kopaksın bizim. Bizim Azerbaycan kalbimiz kazanırsın. Meşeye geldi sana. Onun dibine geldi sana. Onun dibine geldi sana. Gördüm ben uçak. Sen kızı gördün burada. Kızları. Kızım buradaydı. Yok sen kızım. Benim kızım oradaydı. Kız bıraktınız. Dedi dünyadan bırakırsak ona bir de. Kızına ne Ramzın ben çok adam getmişim sana. Mamam geldi, mübariz geldi, mazar geldi. Sen Ramzın biz geldik sen onları. Ne yapıyorsun sana? Yok. Size kurbanım. Ben sana dönakla geçmedi. İnşallah ki çıkıp aldı. Sen onları da tutmuşlar. Yok. Kızımı bıraktı. Bir yakışık. Tadınızı tanıyoruz mu değil mi? Ama ne dört sen ben kimşi de oğlu. Kocaal sakinisiniz. Bəli, Kocaal'dan hem. Sizi arada yap, icra tuttular. Nasıl benimim? Dən. Mənim hansı gün daha 25'iydi, neydi? Gəlin, danışa gəlin. Ha, Vayenlə Erməni birlaşdı. Bizim kəndi tuttular ataşa. Raketlərə, BMP'lərə. Kənddən millət dırmaşdıq, ayrı yerə qaçmaya səhərimiz yoxdur. Qaçdıq meşiyə. Meşədə getdik, qaldıq, körpə uşaqlar gecə ələn maruz. Sıraz öldürdü uşaqlar heç. Köylərdəki o ətrafları təmiz akrojenliyə veriblər. Sıxmağa gərin yoxdur, avtomatdan atırlar. Mən niyə demişəm burada olduğunu? Hə, avtomatdan atırlar. Avtomatdan atırlar. Axırı təslim olduq, mənim bir nəvəm var idi, Ustaydan qızımın nəvəsi yanımdaydı 5 yaşında. Gördüm, ölür papağımı qaldırdım. Təslim oldum, çıxdım, gəldim, birinə də 14 min manat pulum var idi üzündə. Dedim, Allah verirəm, sənə sanırla məni buradan bir Azərbaycan kəndinə yüngləş. Gədə nə kənd, nə sad.
Ha, başımıza bel oynatıyor. Harada gidersen meyitti. O meşelere bakırsan, vertolyotla kalkırsan, hara gidersen meyitti. Aman da gelip burada da ben de Azerbaycan halkımız inanmır akı. Bizim sözümüze inanmırlar. Halkımız hava koyanacak. Halkımız niye bu işlere son koymuyor? Son koymurlar. Kalkak ya ölek ya kırılak. Ahir ki bir sefer iş olak. Şimdi onlar bize ne deyir? Bir sarışı var asyalanlar, bir 20'li bir yerleşmiyor. Gelsen Yevlak'tan o ana ev götür, hapır tarafa ev götürmek inan. Geylem niye? Gel Yevlak'a şimdi bizimki götürecek. Haa, bas nervilanmıyorsan, neyini yersen bas, bu işe hele nervilanmıyorsan ha. Gör Yerevan'dan tökülüp gelirler. Çaldım Mehmet dağırdı. Yerevan'dan tökülüp gelirler. Evi yok diye. Yerevan dili danışıyor diye. Ara sizin gönlüne seviyeceği, ne gayrecek? Diyorum, haa, sana bakıyor. Bizim bas, bak, Yerevan'dan geldi bu işler afarır. Ben bizim halkımız, Gülbeniz Hanım da oturur burada diye çarkayın olun, her şey kaydasında olur. İçerinde kazılar var, livanlar. Var, hamısı da var. Etkaran doludur. Öyle sifatli, öyle zürbatür, negir de var. Çamir. Negir de var. Genel ki bizim pasporta kalırsa kalırsa. O negir geldi diye ki, Rus'ta diye ki, niye vermen halkının yerini tutmuşsunuz, zerf eylemişsiniz, niye tutup resmi olmuşsunuz size? Pasportları da getirelim. 62 yaşın nazarını bugünden sonra. Gelin benim 64 yaşım var. Ben hiç şesede pis olmamışım, askerhanede de işlemişim, ben de işlemişim, hamın da evime giymişim, hamın beni yakıştırmış. Bas benim 64 yaşına böyle güne koyarlar. Dede bize otobüsü mene deylerimizi saklıyor. Evi yok. Ağır sözle beni yola sallırlar. Sözünü orada edin. Benim halkıma deyirem, halk beni görsün. Orada bilirsen, halkı beni görsün. Görsün de. Çocuklar, analar, nefes, bir vatıflar orada meşede tırmak edecekler. Gel gözüne görsün, ağzı görür adamı. Bir tane sakkalı var ya, sarı. Allah sabir. Ne olur. Bir de bir boz paltardı. Dön, çıkın. Bir sakkalı. Gidin. Из 360 они одеты были бронежилеты, каски, все. Сзади там русские офицеры были, наши ребята видели. Из них может убить и есть, может нет. А сзади уже армянские бандиты подошли. После этого мы вышли из деревни, не могли удержаться там. Вышли из окружения и там, оказывается, нас ждали. Засаду строили и ждали. Всех мирных жителей, безоружных, детей, женщин, больных, стариков, ни пощадя, ни разбирая, всех массу уничтожали. Расстреляли, детей расстреляли. Около тысячи убитых, около тысячи убитых. Больше 300... Об эти 8 тысяч, что были, тысячу стреляли. Это 7 тысяч, они где сейчас? Это остальные, почти до этой событии, половина населения, где-то 2,5-3 тысячи населения, в основном женщины, дети, больные, старики, мы эвакуировали из Ходжалу. Остальные 3-4 тысячи в Ходжалу остались. Из них около тысячи погибли. Больше 300 человек попали в плен, заложники взяли их, плен взяли. Замерзли, умерли. Несколько дней остались в лесу, а из голода умерли. Пропали без вести. Сейчас, вот начиная с вчерашнего дня, мы начали список составить, уточнять, кто, где, сколько. До сих пор, пока нам известно, 4200 человек, где находится. Остальных, про остальных ничего пока не знаем. Пока не знаем ничего. Ну, с вчерашнего дня, начиная с вчерашнего дня, начался обмен пленников. 1988-ci olan faciə ilə siz nə fərq görürsünüz? Kulvara tayqlarında görürəm ki, 88-ci ildə zorla güldə çıxardırlar da, onda gün yılvarı döyüb, bizim üstümüzə göndərirlər. Ancaq öncə bu gördüyümüz kimi, hətta iki aylı uşağı öldürürlər. Bu iki aylı uşağı ölümü hamı kədərləndirir.
həmçində məni, mənim yoldaşlarımı. Ermənilər həddərini aşıblar. Bunu da gördük, bilmem, Rusların köməyində deyirlər, Xocalıda yerli əhalinin danışına görə Ruslar onlardan qızına pul təbiriymiş, soymuşlar onları, evlərin qayət edən əksəriyyətli Ruslar olubdu. Rus olsunlara mən əminəm ki, kömək edir. Yoxsa erməni xalqında bu bir vəcür Dağlı Qarabağda bir vəcür ola bilməz. Siz gözünüzü gördünüz. Çətin adamlar hamısının ayaqlarını söyləyib aparıb, meşədə qalmaqdan sonra tutublar. Onların ayağının üstündə o çoxu çəkmələrini tapdırırlar. Onlar hamısının dönə xaricə. Ona görə də bu Allah sığma dərəcədə mənə gəl ki, faşistlər bunu eləməyiblər. Siz ermənilər bunu eləyirlər. Sizin fikrinizcə bu faciənin səbəbi və faciəni əvvəldən görmə. Azərbaycan xalq edəsi aldım şöbəsi bilirdi. Ben bunu dəfələrlə hökumət idarələrinə və hökumətə demişdi. Onlar sizcə buna baxmayıblar, kömək yollamayıblar sizə. Bəli, neçə vəqəm biz onlardan xahiş elədik, tələb elədik. Dedilər ki, vətəlatlar altınlar, hətta onlara belə susat tapmadılar. Onun üçün onlar da patronları tükənəndə məcbur olsa ki, qadınlar qalları satsınlar. Mənə görə ki, deyirlər, 7 minə yaxın əhali olubdu Xocalıda. O 7 minə yaxın əhalinin bəlkə də yarısından çoxu qırılıb. Siz bilmən bir vətəlatdan şunsunuz, şunsunuz. O meşələr hamısı meyitlərdir. O imkanı bizə verməyiblər. İndi sizə verməyiblərsə biz baxmışıq. Meşələrdə mən bir ayaq təkrar edəcəm, 2 aylıq uşaqdan 100 yaşında adamlara qədərdir. Onlar deməli, bunu heç birinə fərq qoymadan qırıqlar. Hətta bizim öz uşaqlarımız deməli, bir 150-yə yaxın Qaraqayda ilə yerdə azadılədilər, ermənilərdən oradan 8 ermənə öldürdülər. Naxçıvanlıqda bir 500 bir neçəsini öldürüb, oradan da bir 50-yə yaxın azadılədilər. Orada bizim uşaqlar gözlərini görüblər ki, biz 10-12 kadının uşağına bir yerdə yığıb, onların arasına baxları tutulurlar. Bundan bir dənə fəz yaralı uşaq qalmışdı. O uşağı da götürdük, meyitləri götürdük, çıxartdıq. Bunun hamısının dəhşət. Danışmanın bir uşaqlar. Dəfələrlə Azərbaycan rəhbərliyi tərəfindən Azərbaycan xalq rəhbəri həmişə tənqidə məruz qalırdı. Biz bu olduğumuz Ağdam rayonunda müddət ərzində görürdük ki, Ağdam rayon cəhfəsi hər işdə fəal iştirak edir. Görev göstərənlərin gətirilməsində danışıqlar və digər işlərdə cəhfənin köməyi çox böyükdür. Siz cəhfənin sədri kimi bu haqda nə deyə bilərsiniz? Mən hələ cəhfənin sədri deyiləm, profesor Məhrumun qardaşının Allah rəhmət eləsin. Qoyduğu izi təkrar eləmək istəyirəm, qoyduğu ənənə təkrar eləmək istəyirəm. Ona görə burada bir aqsaqqacın mühürmət edirlər. Hələ bir cəhvəndir sədri yoxdur. Uşaqlar düşməklər görürlər ki, burada sədri olmasın, sədri burada bir nəfər olubdur. Bellar. İndi ona görə deyilə burada icra qrupuya atmışıq, 9 nəfərdən ibarət, 11-ci bir yüzü dəmənəm, müdafiə işinə mən baxıram. Amma bir aqsaqqacın mühürmət edirlər. Qaldı ki, başqa işlərdə düzdür, xalq dəfəsindən narahatı baxanlar da var. Ancaq biz heç kimlə nə hökumət dağı çələmirik, nə bir başqa işlə məşğul olmaq istəmirik. Ancaq xalqımız istəyirik ki, azad firavan yaşasınlar. Bizim ancaq fikirləşdiyimiz çarşımız budur. Əgər buna nail olaraqsa, sonra başqa işlərimizi görərik. Xalqımızın bu ağır, faciəli günündə siz xalqımıza nə demək istəyərdiniz, Azər xalqımıza? Mən Azər xalqından xahiş edərdim hamısından. Çünki mən tələb eləməyə əsbərim də yoxdur. Xahiş edərdim ki, onlar hamısı başa düşdürlər ki, əsli müharibə başlanır. Bəlkə onlar elə bilirlər ki, müharibə. O 41-45-də almanlar belə eləməyirlər. Ki, ermənilər bizim xalqımıza belə divan edirlər. Uşaqlarımıza, qızlarımıza, gəlinlərimizə. Biz onlar, mən onlarla çər dərəfələrlə gecə saat 1-də, onlar postlarından bir metri bəlkə bunlar. Onların postunda onlara söhbət ki, 100 nəfərlə gəlirlər. 3 nəfər olmuşuz. Söhbət edək ki, deməli 500-dən artıq Xocalı sakinlər boşanmışıq. Bunun içində anasının dediyinə görə 40 günlük körpəni açıb qarın üstünə qoydular.
Bunu paşalar eləmiş. Bəlkə onlarda çəkilək yox paşalar eləmiş, amma mənə almışasın ki, bunu paşalar eləmiş. 40 günlük ötən açıq qarınırsan, qovdakı anasını eləyirlər ki, qızıl gizlətdir, sən bir gün. Bu, Allah qalış işlədir. Mən qaldığımıza məsələt görədim, bir kişi kimi. Bilsinləki müharibə başlanır. Ermənilər ağzımıza. Ağzımı yox, deyirlər ki, Qarabağ külə qədər. Mən istəyəm ki, bizim xalqımız ağrısın. Bu qədər. Allahı verdiyib, biz sizə təşəkkür edirik. Biz sizə uğurlar diləyirik. Arzu edirik ki, qələbə gününü inşallah dişxan kəsdə keçirdik. Allah qorusa, bizim əgər xalqımız ağrısa, bizə kömək eləsələr, İnanın ki, ermənilərdə bizim xalqda olan rəqədələr yoxdur. Bizim məsələ oradan buraxılan adamlar, bir nəvi kişi orada gördüyümüz əyalı söhə qaparsın, vəhşi dəsənələr görürlər. Bu günə şükür edər, gəldiyi günə şükür edər. Deməli, bunu bizim xalqımızı eşidəndən sonra gələk. Dövüşən dəstələrə kömək eləsinlər. Qaldı ki, bizim rəhbərliklərə sağlam kəsik yollarında evlatları var, ürəkləri var, insanları var. Orada başa düşməli ki, hiç xalq qırılır, körpələr qırılır. Həyatda heç bir şey görməyən körpələr, bəyəklər biz bu formada onların üstünə gedib, öz azərbaycanımızda danışıb, onlar bucaqlarında, onlar formanı görüb, qışqırtısından qulaq sunulurlar. Mən istəyirəm ki, belə günlər bir daha təkrar olmasın. Amin. Mən bir şey deyim sizə. Deməli, ermənilər artıq yerə götürənləri geri başlayırlar qarşılamağa və bunun yəqin ki, burada sizin əməliyyəsi çox böyükdür, həqiqdən danılmaz faktı bu. Lakin, ola bilərmi ki, onlar yerə götürülən Azərbaycana geri qarşılamaqla vaxt qazanır və haradasa növbəti bir hücumu hazırlaşırlar? Bəli, ola bilər. Ola bilər qarşılar, qadınlar, uşaqlar, qocalar, şikastlar. Bizim yaxşı olanlarımızı, vuruşan olanlarımızı, cəhətçiləri, amoncuları, ordu uşaqları, onlar heç birini qatarmırlar. Güya eşitdiyimə görə onları yerə bana göndərdim.